Salam əziz izləyicilərim, kanalıma hoş gəlmişsiniz. Bugünkü videomda çox ləzzətli tort reseptini sizinlə paylaşıram. 30-35 dəqiqəyə hazırlaya biləcəyiniz bir tortdur. Çox ləzzətli, hazırlanması asan olan bir tortdur. Çox yumuşak, ləzzətli bir tort alınıb. Hazırlanması çox asandır. İndi keçək tortun hazırlanma qaydasına. Tortun biskviti üçün 1 banka qatlaşmış süd, 3 ədəd yumurta, 1 stəkan un götürmüşəm. Sındırdığım yumurtaya 1 çimdik duz əlavə edirəm. Mikserlə ağarana qədər qarışdırıram. Bir banka qatlaşmış südün hamısını bura əlavə edirəm. Mikserlə qarışdırıram. Ələyə 1 stəkan un, 1 paket qabartma tozu əlavə edirəm. 1 dolu yemək qaşığı kakao, kakao istəyə görə də əlavə etməyə də bilərsiniz. Qarışdırıram. Qabın içinə əliyirəm. Un qarışımın hamısını. Un qarışımını da mikserinə yaxşıca qarışdırıram. Belə bir qarışım alınır. Xəmirin hamısını yağlı kağız sərdiyim formaya boşaltdım. 180 dərəcəlik sobada 15-20 dəqiqə arası bişirirəm. Krem üçün xama götürmüşəm. Yağlılığı 33% olan 100 qram şəkər keşən əlavə edirəm. 1 paket şəkərli vanil. Bunların hamısını yaxşıca qarışdırıram. Belə bir krem alındı. Biskvitin bişdi, artık hazır oldu. Köpnə yoxluyuruq. Ələ yapışmırsa deməli yaxşı pişib. Tez soyunması üçün qəlibdən çıxardıram, kağızını açıram. Çox yaxşı pişib, buyruq qalırsam soyuyur. Biskvitin papaq hissəsindən biraz kəsib çıxardıram tortun üstü üçün. Biskviti iki bərabər hissiyə bölürəm. Biskvitim çox yaxşı pişib. Biskvitin üzərinə hazırladığım kremdən çəkirəm. Kremin çox hissəsini biskvitin arasına çəkirəm. Şokolad götürmüşəm. Tortun üstünə rəndəliyirəm. Bu istəyə görədir. Siz əlavə etməyə də bilərsiniz. Amma belə daha çox dadlı olur. İkinci korcu yerləşdirirəm. Qalan kremi üstünə yanlarına çəkirəm. Kremi çəkdikdən sonra yenə üstünə biraz şokolad rəndəliyirəm. Ayırdığım üst hissəni robotdan keçirdib belə ovuntu halına gətirmişəm. Tortun üstünü yanlarını bəzəyirəm bu ovuntularla. Hazırladığım tortu 1 saat gözlətdikdən sonra kəsirəm görək necə alınıb. Biskviti 3 ərzaqla olan çox ləzzətli bir tortdur. Çox ləzzətli, həm görünüşü, həm dadı bir tortdur. Qonaqlarınız gəlincə hazırlaya biləcəyiniz bir reseptdir. Siz də hazırlayın. Hazırlayıb yiyən hər kəsə öncədən xoş olsun deyirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı, yeni videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın.